Pandemiyanın təsiri neft sektorundan da yan keçməyib. Bu neftin qiyməti öz tarixi minimumuna enib. Qaz bazarlarında da analoji vəziyyət hökm sürüb. Bütün bunlar iri şirkətlərdə kütləvi ixtisarlara gətirib çıxarıb. SOKAR'ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov real açıqlamasında bildirib ki, geridə qoyduğumuz il neft sektorunda dərin böhran ili kimi tarixə yazılıb. Azərbaycandan da əlbəttə ki bu təsirsiz ötüşmədi və SOKAR'ın da əməliyyatlarına pandemiya və pandemiyanın təsirləri hiss olundu, təsir göstərdi. Lakin bununla bərabər bu ildə bir çox layihələrimizi irəliyə gətirməyə, inkişaf etdirməyə nail olduq. Pandemiyanın yaratdığı məhdudiyyətlərə baxmayaraq bir çox istiqamətlərdə mühüm irəliləyişə nail olundu. İlin ən mühüm hadisələri sırasında ilk növbədə yeni qaz kondensat yatağı ola biləcək Şəfəq Asiman strukturunda BP şirkəti ilə birgə qazma işlərinin başlanmasını qeyd etmək lazımdır. Burada SOKAR'ın Heydər Əliyev adına yarımdalma qazma qurğusu artıq ötən ilin yanvarından etibarən işlərə başlayıb və gələn ilin əvvəlində bu işlərin tamamlanması nəzərdə tutulur. Onda bizim əlimizdə olan nəticələrə əsasən biz bu yatağa qiymət verə bilərik, onu yataq kimi adlandıra bilərik və ehtimal var ki, bu yataq öz potensialına görə Azərbaycanın ən böyük qaz kondensat yataqlarından biri ola bilər. Azərbaycan üçün daha bir yeni bir ümiddir bu. Ötən ildə həm də Azərbaycanın müstəqillik dövründə ilk neft yatağı kəşf olundu. Bu neft yatağı da çox rəmzi olaraq Qarabağın adını daşıyır. Məhz bu ildə, geridə qoyduğumuz ildə kəşf olunub bu yataq. Və 2020-ci ildə Cənab Prezident İlham Əliyevin iştirakı ilə Qarabağ yatağının işlənməsini üçün nəzərdə tutulan platformanın dayaq bloku dənizə yola salındı. İbrahim Əhmədov hesab edir ki, neft və qaz sektorunda ilin ən mühüm hadisəsi Cənub qaz dəhlizinin tam istismara verilməsidir. Cənub qaz dəhlizi üzrə aparılan bütün işlər TAP boru kəməri yekunlaşmaqla başa çatdırıldı. Demək olar ki, sadəcə olaraq qarşıdakı illərdə Şahdəniz yatağında qaz hasilatının plato səviyyəsində qədər tədricən çatdırılması qalıb. Lakin artıq Azərbaycan qazı tamamlanmış boru kəmərləri vasitəsilə Avropaya və Türkiyə bazarlarına nəql olunmaqdadır. Bu münasibətlə bütün Azərbaycan xalqını təbrik edirik, Azərbaycan xalqına və Avropa xalqlarına göz aydınlığı veririk. Bu layihənin həm Azərbaycan üçün, həm də Avropa üçün mühüm əhəmiyyəti var. Hər iki tərəfin enerji təhlükəsizliyini gücləndirəcək və uzun müddət olaraq qarşıdakı ən azından 25-30 il ərzində Azərbaycanla Avropanı birləşdirən və Avropa üçün Azərbaycanın əhəmiyyətini artıran, Azərbaycan tərəfdaşlığının əhəmiyyətini artıran bir layihə olacaqdır. Qeyd edək ki, Cənub qaz dəhlizi vasitəsilə regional və Avropa bazarlarına ildə 16 milyard kubmetr qaz ixracı planlaşdırılır.